Efendim ailesi gibi bilmem ama bozulur işte. Ahalinin sosyal problemlerini, menşet problemlerini, onunla bilmemesi bizim için var bir çoğunluğa. Bazı seçim. Uzun illerce anlatımız gözlüğü bu. Hem Meşrif şehri, Kalahalı şehri. Ve bu iş başa geldi. Birinci minnettarlığı umarımız Cenab-ı Hakk'ın hem süratle icra edildiler, hem öne çektiler. Buna göre de ağzıları lazım olarak verdiğinizde. Hem ilgili teşekkürler. Sizlere öz teşekkür ederim. Sağ olun. Ben inanırım ki bu, hakikaten bu gece cemaat bundan semereli istifade edilir. Hem dayanıklı olacak. Tabii dayanıklı olacak. Aynı zamanda biz de öz öfkemize düşen işler ki var. Bari düzgün yerine getirmeliyiz ki necə deyirlər, bu qazın verilişində çətinlik yaranmasın. Ödəniş normal olmalıdır, yersiz müdaxilələr olmalıdır. Xidmət təşkilatı üçün problem yaranmamalıdır. İcran nümayəndəsi, yerli bələdiyyə, sanfikələr, kənd ictimaiyyəti bunları bilməli. Aydın olun. Allah sizin də canınızı sağ olasın ki, bizim için zikaf çəkdiniz. Biz yerini təmin edəcək, qazına Allah köməkimiz olsun. Çox sağ olun. Prezidentimiz Allah köməki olsun ki, bizim belə şərait yarattı bizim için. Xeyirli olsun. Xeyirli olsun. Bütün yalnız çanı qalbaxa şirənəfər də qazın. Peşin də lak yaşayın peşinə. Sağ olun. Mübarək. Sağ olun. Can sağ olun. Bizi odundan qutardınız. Allah köməyə güz olsun. Həm meşələrin də xilası, meşələrin də xilası olur. Çox sağ olun. Ona ehtiyac olmayacaq. Həmişə xeyir işlərə işlədəsiniz. Bütün kənd, bütün cəmaat, Məşrif, Qalaltı. Çoxdandır sizin arzınızdır. Bizi vəziyyətdən qutardınız. Sağ olun. Çox sağ olun. Xeyir işi görənlər də sağ olsunlar, var olasın. Allah evinizi də abad edəsin. Sağ olun.